Mayın 15-də Misir Ərəb Respublikasının Azərbaycandakı səfirliyinin Mədəniyyət və Təhsil Əlaqələri Mərkəzinin və Fridun bəy Köçərli adına Respublika Uşaq Kitabxanasının birgə təşkilatçılığı ilə Misir Mədəniyyət və Təhsil Əlaqələri Mərkəzində Misir və Azərbaycanda uşaq ədəbiyyatı mövzusunda tədbir keçirildi. Tədbiri giriş sözü ilə açan Misir Mədəniyyət və Təhsil Əlaqələri Mərkəzinin rəhbəri Əhməd Sami Elaydi bildirdi ki, ilk dəfə olaraq Misir Uşaq Ədəbiyyatı həftəsi keçirilir. Bu həftə çərçivəsində Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında Tərcümə Mərkəzinin Misir Mədəniyyət və Təhsil Əlaqələri Mərkəzi ilə birgə ərsəyə gətirdiyi Əsrarəngiz Misir Nağılları kitabının da təqdimatı oldu. Kitab Misirin qədim mədəniyyəti, adət-ənənələri, tarixi haqqında maraqlı məlumatla və şəkilli nağıllarla zəngindir. Əsas məqsədi ümumiyyətlə iki ölkə və iki xalqlar arasındakı əlaqələr möhkəmləndirmək və bizim uşaqlarımız, Azərbaycan uşaqları Misir ədəbiyyatından tanış ədəbiyyatını tanış eləmək. Fridun bəy Köçərli adına Respublika Uşaq Kitabxanasının direktoru Şəhlə Qəmbərova çıxış edərək tədbirin əsas mahiyyətinin Azərbaycanda Misir uşaq ədəbiyyatını, eləcə də Misirdə Azərbaycan uşaq ədəbiyyatını təbliğ etmək, uşaqlar və gənclər arasında mütaliə marağının artırılmasından ibarət olduğunu söylədi. Həftə çərçivəsində Ərəb dünyasının tanınmış uşaq ədəbiyyatı yazarı, 400-dən çox kitabın müəllifi professor Yaqub Əl-Şəruri çıxış edərək Misirdə uşaq ədəbiyyatı haqqında və bu sahədə aparılan işlər barədə ətraflı məlumat verdi.